Algo City alışveriş merkezi. Akşamınız xeyir. Bugün Show Plus programının qonağı mənəm. Elza Seyidcahan. Mən də bu verilişin aparıcısı Turalam. Verilişimizə Aygün City alışveriş mərkəzinin sponsorluğu ilə baxırsınız. Axşamınız xeyir Elza xanım. Axşamınız xeyir. Elza xanım, bu gözəl görünüşünüzün, imicinizin adı nədir? Bugünkü obrazım günəş simvoludur. Çünki bugün mənim bu saç düzümümü Pərviz Mirzəyev stilistin bilirsiniz. O məni bugün belə obrazda görmək istədi. Soruşdum niyə? Dedi Elza xanım, mən sizə show biznesin günəşi deyərdim. Çox hörmət etdiyim stilistdir. Əgər mənə günəş necə deyim, titulu verdisə, niyə də götürməyim ki? Bəli, bundan sonra Elza Seyidcahan, günəş Elza Seyidcahan. Məncə gözəl səslənəcək. Yəni, gözəl titullarıma bu da bir gözəllik attı. Həmişə günəş kimi işıqlı olasınız. Amma bizim əvvəlcə qısa anonslarımız var. Bura çox maraqlı olacaq. İzləyin, mütləq baxın. Elza Seyidcahan şəxsi həyatı haqqında nələr danışdı? Keçmişimdə kəşf bu olmayardı. Müğənninin bu açıqlamaları hamını şoka salacaq. Aygün Kazımova ilə münasibətiniz necədir? Mənim üçün heç maraqlı deyil. Məşhur əkizlərin ad günü Show Plus-da. Fatiha, happy birthday. Aksana kimlərə pul borcludur? Kimlərə mənim borcum yoxdur. Eurovision təmsilçisi Asiye Teymurzadəni hələ belə görməmişdiniz. Ани Лоракан Шоу Плюс эксклюзив мюсайбэси. Яни Лорак, смотрите программу Шоу Плюс. Алим Гасымовын yeni doğulan nəvəsinin fotoları. Məşhur diktor xərçən xəstəliyindən əziyyət çəkir. Gözünüz Шоу Плюс-da olsun, çox maraqlı olacaq. Elza Seyidcahan 1968-ci il iyulun 7-sində Siyəzən şəhərində anadan olub. 2001-ci ildə mahnı teatrında vokalist kimi çalışan Elza Seyidcahan şov biznesdə maraqlı layihələri ilə tanınır. Bugün Show Plus-da qonaq alan müğənni şəxsi həyatından və haqqında gəzən şayələrdən danışacaq. Elza Seyidcahan şov biznesdə titul davasına qoşularaq özünə yeni ad verdi. Müğənninin bugünkü açıqlamaları hələ çox müzakirə olunacaq. Show Plus efirdədir. Verilişimizə Aygün City alışveriş mərkəzinin sponsorluğu ilə baxırsınız. Bir daha xoş gördük Elza xanım. Çox sağ olun. Axşamınız xeyir olsun. Bir daha mən də deyirəm. O bu yaxınlarda Türkiyədən qayıdıb və xoş xəbərlərlə qayıdıb Türkiyədən. Onun artıq yeni titulu da var. Show biznesin günəşi. Əlbəttə ki, mən sizə təşəkkürümü bildirirəm ki, daha doğrusu ilk dəfə mənim deyək də yeni titulum sizin Show Plus proqramından açıqlandı. Günəş titulu çox sevdiyim, bəyəndiyim addır. Bunlar da elə maraqlı mükafatlardır burada. Elza xanım da bir çox mükafatlar alıb Türkiyədə həm müğənni kimi, həm bəstəkar kimi. Hətta bu kitabların burada 70% Flora və Fauna buna görə xidmətlərinizdə verilən bir kitablardır, diplomlardır. Ümumiyyətlə sizi bu orada Türkiyədə də xəbərdarlar yəqin ki, siz Azərbaycanda heyvanların qorunması üçün bir çox layihələr etmisiniz. Bəli, əlbəttə ki, çox doğrudan da heyranlıqla nə mənada təvəccühkarlıqdan uzaq olsa da mən əgər Türkiyəyə getsəm çox asanlıqla mən şov biznesə qatıla bilərəm. Daha doğrusu özüm istəmirəm. Çünki Azərbaycanda daha böyük işlərim var. Yəni ki, bitməmiş işlərim var. İstəyirəm onları bitirim. Yarımçıq işləri qoymaq heç də istəmirəm. Elza xanım, biz bu təkliflər barədə danışacağıq. Elza Seyidcahan Türkiyə şov biznesinə qatılacaqmı? Bütün bunlar sual altında qalsın. Biz anonslarımıza qeyd etdiyimiz kimi maraqlı süjetlərimiz var. Süjetimizi izləyirik.